Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Tunzalə Əliyevanın bacısı Təranə Əliyeva onun həyat yoldaşı Röyal'dan danışıb. Axşam az xəbər verir ki, o Röyal'ın onlara bir çox şeyi qadağan etdiyini açıqlayıb. Təranə Əliyeva bildirib ki, Röyal mərhum aktrisanın əşyalarına toxunulmasına icazə vermir. Röyal evdə hər yeri bağlayıb. Deyir Tunzalənin paltarlarına nə badə əl vurasınız. Sənin əlin deyən heç nəyə əl vurmağa qoymur. Deyir Tunzalə necə qoyubsa elə də qalsın. Şkafları aça bilmirik. Deyir əşyalarına, corablarına toxunmayın. Qeyd edək ki, Tunzalə Əliyevə ötən gün uzun sürən xəstəliklə dünyasını dəyişib. Onun Zəhra adlı qız övladı var.